Biz bu yeni Laçın yolunu inşa etməyə başlayanda Rusiya tərəfi vasitəsilə Ermənistanə müraciət etdik. Çünki mən təxmin edirdim ki, onlar necə deyərlər, belə hoqqabazlıq olacaq. Təcib etmişdik ki, gəlin biz də sizin ərazidə yol tutaq. Orada cəmi 8-9 kilometrdir. İmtelan etdilər bundan. Dedilər ki, yox, biz özümüz edəcəyik. Və nə vaxt buna başladılar? Öz də buna başlamaq demək mümkün deyil. Çünki onlar ancaq texniki iqtisadi əsaslandırmasını bunlar indi işləyirlər. Bu fikirləri prezident İlham Əliyev Avqustun 10-da Başqal qəsəbəsində Azərbaycan televiziyasının müsahibəsinə deyib. O vaxt ki, biz artıq rəsmi məktublar Rusiya tərəfinə bildiriş göndərdik. Bildiriş göndərdik ki, bu yolu biz başa çatdırırıq. Avqustun 5-də və xahiş edirik ki, siz sülməranlı kontingentin boçlarını köhnə yoldan yeni yola keçirin. Bu da təbii dir. Biz bu məktubu onlara göndərəndə yəqin ki, Ermənistan tərəfi də o məktubla tanış olub. Ondan bir gün sonra Ermənistan bəyan etdi ki, biz bu yolun iqtisadi əsaslandırılmasını başlamaq istəyirik və 2023-cü ilin sonuna qədər biz bunu işə düşəcəyik. Yəni bu faktiki olaraq manipulyasiyadır. Tamamilə qeyri-ciddi və qeyri-adekvat addımdır. Biz dedik ki, əgər belədirsə, onda biz avqustun 5-də Laçın dəhlizinə girəcək. Postlar qururuq və baharax sonra siz necə hərəkət edəcəksiniz? Ondan sonra aləm dəydi bir-birinə və Qarabağda yaşayan ermənlər bizə müraciət etdilər, xahiş etdilər yatarları xahiş etmişdilər ki, onlara avqustun sonuna vaxt verilsin. Biz də buna razı olduq. Çünki indi avqustun 5i olmasın, 25 olsun, sentyabrın 1i olsun, böyük fərq etmir. Eyni zamanda Qarağaqda yaşayan Ermənlər bizə müraciət eddilər ki, Ermənistan sərhədinə birləşdiriləcək nöqtəyə qədər 4 kilometr qurun yolu da Azərbaycan tiksin. Ona da biz razılaşdıq deyə Azərbaycan prezidenti vurğulayır.